Bu gün Azərbaycan ordusu Ağdam şəhərinə daxil oldu və beləliklə 27 illik işğaldan sonra Ağdam rayonu tamamilə azad edildi. Bu azad etmə Azərbaycan ordusunun sentyabrın 27-sindən başlatdığı əks-həmliə əməliyyatındakı uğurlarımız nəticəsində mümkün olub və Ermənistan məğlubiyyəti etiraf etməyə, atəşkəs müqaviləsini imzalamğa məcbur oldu. Sentyabrın sonlarından Azərbaycanda Pompa yığımına start verilsə də Ağdam rayonunda bunu etmək mümkün deyildi. Çünki Ağdam rayonu Ermənistan silahlı qüvvələrinin daim zərbələri altında idi və bura Ağdam rayonunun Mirəşəlli kəndi təmas xəttinin 0 nöqtəsində yerləşdiyindən fermerlər üçün sahəyə çıxmaq, iş görmək çətin idi və artıq Azərbaycan ordusunun zəfərindən sonra kəndlilər, fermerlər öz işlərlə məşğul ola bilirlər və artıq Ağdamda da pamuq yığımına start verilib. Kənd təsərrüfatı Nazirliyinin mətbuat xidmətinin rəhbəri Vüqar Hüseynovla biz Mirəşəli kəndinə gəlmişik və Vüqar müəllim bizə pamuq yığımı, ölkə üzrə pamuq yığımı və eləcə də Ağdamda görülən işlər barədə məlumat verəcək. Vüqar məmədəvəla gözünüz aydın olsun. Ağdam rayonunun işğaldan azad olunması münasibəti ilə və indi Ağdamda biz pamıq tarlasındayıq. Ölkə üzrə pamıq yığımında hazırki vəziyyət barədə zəhmət olmasa bizə məlumat verərdiniz. Çox sağ olun, təşəkkür edirəm. Bu günləri bizim üçün çox belə tarixi bir gündür. Bu günləri Ağdamın 27 ildən sonra tam bütöv şəkildə azad olunmasını qeyd edirik və bu bizim müzəffər Azərbaycan ordusunun apardığı hərbi əməliyyatlar nəticəsində mümkün oldu və buna görə bütün ordumuza, əskərlərimizə təşəkkürümüzü bildiririk. Cənab Ali Baş Komandana öz minnətdarlığımızı bildiririk və bu tarixi gündə, 20 noyabr tarixində biz e, Ağdamda olmaqımız ayrı bir qürurvericidir. Bu sevinci buranın sakinlərlə bir yerdə bölüşmək ayrı bir sevincdir. Bildiyiniz kimi, e, hərbi əməliyyatlar başlayanda hər şey ön cəfpə üçün deyə bir şüarımız var idi və təbii ki, ön cəfpədən başqa bir də arxa cəfpə var idi bizim fermerlərimiz öz zərərlərinə düşən məsuliyyəti anlayaraq ikiqat məsuliyyətlə çalışırdılar və hərbi əməliyyatlar dövrü siz də qeyd etdiyiniz kimi həm də kənd təsərrifatının ən aktiv dövrlərindən birində məhsul yığımı dövrünə təsadüf edirdi və bu baxımdan ölkədə hər kəs öz məsuliyyətini anlayaraq Kənd Təsərrifat Nazirliyinin əməkdaşları daxil olmaqla bütün fermerlərimiz öz zərərlərinə düşəni görmək üçün bölgə səfərləri olmuşdular biz təxminən 40 gün ərzində tam asxəttində yerləşən kəndlərdə olduq. Niyə? Çünki bildiyiniz kimi Ermən-Hərbi birləşmələri daim mütəmadi olaraq mülki insanları, mülki infrastrukturu atəşə tuturdu. Bu atəşə tutulan, həlak olan onların hamısına rəhmət, Allahdan rəhmət diləyirik. Yaralanan insanlarımız, həm də fermerlərimiz idi. Öz sahələrində çalışan, halal zəhmətlə çörək qazanan insanlar idi. Və biz üzərimizə düşən işi maksimum yerinə yetirməyə çalışırdıq və bu günləri əldə etdiyimiz nəticələr, xüsusilə pambıqçılıqda əldə etdiyimiz nəticələr çox qürurvericidir. Və bu günləri bu tarixi gündə bir imzanı da, bir töhfəni də biz fərmedər vermiş olduq. Azərbaycan tarixində ən yüksək məhsuldarlığı pambıqçılıqda, ən yüksə ol tuta məhsuldarlığı bu il əldə olunur. Hazırda bu günə olan operativ məlumata görə ölkə üzrə 310 min ton pambıq yığılarak qəbul məntəqələrinə təhvil verilib. Hazırda orta məhsuldarlıq 31 sentner təşkil edir. Yadınızdadırsa, cənab Ali Baş komandan Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev ötən il dekabrın 19-unda ölkənin e, pambıq e, təsərrüfatının vəziyyətində, ölkədə pambıq yığımının yekunları nəsul müşavirədə ötən ilki göstərsini 295 min ton pambıq yığılmışdı. Çox yüksək qiymətləndirmişdi, çox böyük qiymət vermişdi və biz də fermerlər adına cənab Qalib baş komandana yaratdığı şərait üçün təşəkkürümüzü bildirmişdik və 295 min tonu ödənil 2019-cu ildə biz yekunu vurarkən cənab prezident qarşımızda vəzifələr qoymuşdu və o vəzifələrdən biri də məhsulları artırmaq idi. Pamıq strateji məhsuldur. Bilirsiniz ki, ölkəyə çoxlu külfiyy miqdarda valyuta gətirən məhsuldur, ən əmək tutumlu e çanta sarfatın sahəsidir və ən gəlirli sahəsidir və bu baxımdan e, il ərzində görülən işlər baxmayaraq ki bu il pamuqçuluq üçün çox böyük risklər var idi. O cümlədən kənd təsərrifat digər istiqamətləri üçün pandemiya, quraqlıq və ənənəvi hərbi əməliyyatların başlamasına əlaqədar e, hərbi vəziyyətin elan olması. Buna rəğmən dövlət tərəfindən görülən işlər, istər fermerlərə hərəkətin təşkili, istər arxa zərbədə işlərin mütəmadi təşkili nəticəsində pambıqçılıqda çox yüksək nəticə əldə etdik və Azərbaycan tarixində rekord nəticənin əldə olmasının 2020-ci ilə bu qələbə ilinə təsadüf etməsi özü bir ayrıca bir fərqlilikdir. Bu günə qədər 309 min ton məhsul təhvil verilib və hazırda pambıq yığımı davam edir və biz pambıq yığımını optimal müddətdə başa çatdırmaq nəzərdə tuturuq və hava şəraiti də hazırki məqamda buna imkan verir. Hesab edirik ki, bu rekord göstəricisini biz mövsümün sonuna qədər ki, təxminən qarşımızda 15-20 gün vaxtımız var. Biz onu yeniləyəcəyik. Niyə? Çünki əksər yerlərdə ə e, xüsusilə də təmas xəttində, keçmiş təmas xəttində yerləşən kəndlərimizdə, rayonlarımızda mövcud vəziyyətlə bağlı pambıq yığımı çox gecikmişdi və demək olar ki, Tərtər rayonunda, Ağdam rayonunda, Füzuli rayonunda, Ağzəbədi və Bərdə rayonunun atəşə mütəmadi məruz qalan kəndlərində pambıq yığımı həyata keçirilmirdi. Bu artıq bildiyiniz kimi, Noyabrın 10-nda imzalanan e, sazişdən sonra, atəş dayandıqdan sonra biz də həmin ərazilərdə pambıq yığımına başlamışıq və çox sevindirici hal ondan ibarətdir ki, həddən artıq yüksək məsuliyyət var. Çox yüksək məsuliyyət vardı. Xüsusilə indi biz Mirəşəli kəndində, Ağdam rayonunun Mirəşəli kəndində. Bu gördüyünüz sahə ön zəfpə və arxa zəfpənin vəhdətini təcəssüm etdirən bir sahədir. Daim atəşə məruz qalan ki, bu gördüyünüz sahədə bu Eldar müəllimin sahəsində dəfələrlə mermilər düşüb, burada partlamamış sursatlar da vardı ki, hansı ki zərərsizləşdiriləcək. Və burada gördüyünüz kimi çox yüksək məhsul vardı 40 sentdir. Ağdam tarixən cənab prezidentlə bir müddət əvvəl çıxışında dedi. Tarixən e, çox böyük kənd təsərrüfatı əmləri olan bir ölkə e, rayonu olubdu və burada pambıqçılığın çox böyük tarixi olubdu. Və işğaldan 27 faiz ərazi ki, işğaldan e, işğal altında değildi, bizim nəzarətimizdə idi. Həmin ərazilərdə e, ötən illər ərzində pambıqçılıq çox yüksək inkişaf etmişdi və biz e, kənd təsərrüfatının gələcək inkişafını işğaldan azad olunmuş ərazilərdə fəaliyyət planını hazırlayan zaman təbii ki Ağdam rayonunda da görüləcək e, kənd təsərrüfatı işlərindən bağlı e, müəyyən istiqamətləri müəyyənləşdirmişik və onlardan biri də təbii ki burada böyük əhəmiyyəti olan kənd təsərrüfatı istiqamətləridir ki onlardan biri də pambıqçılıqdır. Və e, vətəndaşları, bütün insanlarımızı Azərbaycan xalqına əmin edirik ki, üzərimizə düşən vəzifəni artıqlaması ilə yerinə yetirəcək və pambıqçılıqda bu yüksək rekord nəticəni daha da yeniləcək və pambıqçılığın inkifasına dair dövlət proqramında qarşımıza qoyulan vəzifələri artıqlaması ilə yerinə yetirəcək və pambıqçılıq kənd təsərrüfatının ən çox valyuta gətirən, insanlara ən çox gəlir gətirən və ən əmək tutumlu sahələrindən biri olaraq qalacaq. Mənim tərəfimdən sizə Vüqar müəllim. Xatırladım ki, bura Ağdam rayonundan Mirəşəllik kəndidir və müharibə səbəbindən Ermənistan silahlı qüvvələrinin təxribatı səbəbindən burada pamuq yığımı vaxtında başlamaq mümkün olmamışdı və artıq Azərbaycan ordusunun zəfərindən ərza də Ağdam rayonunun tam olaraq Azərbaycana təhvil verilməsindən sonra artıq burada pamuq yığıma başlamaq mümkündür və Ordamlı fermerlər pambıq yığıbına start veriblər. Pambıq yığımı tam sürətlə davam edir və əsas odur ki, fermerlər özlərini təhlükəsiz hesab edirlər və sahələrə çıxıb işləyə bilirlər. Sentyabrın 27-sindən sonra bunu etmək mümkün deyildi və Ermənistan silahlı qüvvələri əsasən mülki əhalini, mülki infrastrukturu atəşə tuturdu və artıq Azərbaycan ordusu 44 günlük müharibəni zəfərlə bitirdi və beləliklə ağdamlılar da artıq Tərləşəsiz həyata başlayıblar.